Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Yumurta yenidən bahalaşdı bölgələrdə kənd yumurtasının qiymətində kəskin artım müşahidə edilir. Qaynarinfo xəbər verir ki, kənd yumurtasının bir ədədinin qiyməti 26-27 qəpiyə təklif edilir. Oktyabr ayının ikinci 10 günlüyündə isə kənd yumurtasının bir ədədi 14-15 qəpiyə satılırdı. Sakinlər noyabrın əvvəlində qiymətin yenə də artacağını bildiriblər.